Bax, gəlsinlər, polis sürəndə apar, biz kasıbları da apar, dilsiz ağızsızları. Mənim oğlumun 30 yaşı var, 5 ildir, 10 ildir, yer qalmır, gəzə bir də iş yoxdur ona. Hara qədər işim yoxdur. Paraları kırılır ağzından, dedesini tüm kesip basırlar bura. Dövüklerle korkurlar, korkusurlar milleti. Canlar da baha. Bu düzgün hərəkət. İndi Sən kimi, söyləmişəm, sizin kimi nəyinizi tutublar? Kimi gətiriblər? Mənim oğlumu gətirmişdilər bura. Mənim də oğlumu gətiriblər. Heç bilmirəm hardadır. Lənkəran. Niyə görə? Təhqir ediblər. Təhqir edib qardaş səni. Heç yerində dəqiq demirlər ki, bilər hardadır, bir də dalıydı. Qiymət qalxmasın. Demir ki, haqqı tələb edirlər də bu qədər. Haqqı tələb eləməkdə. Burada başqa bir şey yoxdur ki. Biz də prezidentin dediyi deyirik də. Qoymuyor qiymətə qalxmaya. Deyil. Artım yoxdur. Özün deməlidir. Heç kim öz başına eləməsin. Çörəyə qoyurlar. Çörək gəlir 480 qram. Neçə versən dörmənmədən. Bana bu 680 olmalıdır. Axı bu necə oldu? Bax bu gün nə baş verdi? Bax burada nə baş verdi ki, cəmaatı tutdular? Burada baş verib də aparıb balalarımızı. Yo, nəyə görə? Aparıblar. 5 nəfəri Heç haqq yerə. Heç iş tələb eləyir. Gel haqqı tələb eləməyin də. Haqqı Haqqı tələb eləməyin. İş istəyir. Heç binanın səsidir. Belə şey Pensiya almamışıq hələ. Oğurluq Pensiya ilə eləmir. yaşayırıq. İş də Dörd yox. dənə uşağı var. Haqqı da tələb eləmir. Neçə nəfər gətiriblər bura? Bura hamını, bütün portun, ancaq cavan cavan sütürsün uşaqları. Qorxudurlar qardaş. Danışanı da gecə ilə gəlib evindən aparırlar. Bu prezidentə göstərdi, göstər. Gecə saat yarım Çək, danışdı. çək, bizi Sən çək. bu polislərin niyə Çək millətə göstər. Heydər İlham Əliyevə göstər bizi. Onu heç